bizdə tanımdan ənə ibarət olub həmşə. Bizdə fikirləşir bəlkə elə ki, hansı, ta ki, mən çox vaxt deyirlər ki, mən neçə dəfə sadə işləyirəm, məndən sonra başlayanlar gəlib, yox, artıq mən özüm keçirlər, mən neçə dəfə burada qalmışam, heç bir nəticə əldə bilmirəm, bax, mənə ki, mən beyni üstə oxumuşam, belə elmi iş yazmışam. Amma ondan oturub bir test aparanda, bir psikolog test aparanda görürsən ki, o insanın bugünə qədər etdikləri hər bir şey sadəcə olaraq o insan uğur qazana bilməyəcək.